2016-cı ildə Bakıda özünə qəsd edən qızın intihara əl atmasının səbəbləri məlum olub. Bu barədə kütləvi informasiya vasitələrindən Nərmanov rayon prokurorluğuna məlumat verilib. Verilən məlumatda bildirilir ki, saat 09:10 radələrində 1997-ci il təvəllüdlü Tovuz rayon sakini Musayeva Şahsənə Rafiq qızı Nizami Hacıyev küçəsində yerləşən 16 mərtəbəli binanın 14-cü mərtəbəsindən özünü aşağı atıb. Qızın cibindən tapılan məktubda məlum olub ki, intihara səbəb Türkiyə vətəndaşına olan cavabsız sevgisi olub. Hadisənin şahidləri hündürdən düşən qızın cəsədinin hissələrə parçalandığını bildirilib. Faktla bağlı araşdırmalar davam etdirilir.